Değerli izleyiciler, ilk şəhidimizin evindən başladıq. Nərmankənd kəndində qəhrəman şəhidimiz vətən uğrunda canından keçən, tək vətən sağ olsun deyən Sübhan Arif oğlunun canından. Allah cəmi şəhidlərimizi rəhmət. Çox sağ olun, var olun. Değerli izleyiciler, belə deyək ki, anamız evdə olmadığında biz özümüzə borc bildik ki, şəhidimizin ocağına və muzeyinə girərək anamızın belə deyək hədiyəsini öz otağına qoyaq. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah şəhidlərimizin ruhunu şad eləsin. Vətən uğrunda canından keçən təki vətən sağ olsun deyən şəhidimiz Sübhan qardaşımızın anası, anamız olaraq bu günləri Şirxan ilə bir iki kəlmə deyib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid anaların əllərindən öpüb qarşısında baş əyirik. Bugünkü gündə 8 Martını təbrik edirik. Necə deyim, yəni... Onun timsalında bütün anaları təbrik edir. Onun söhbəti yox, bütün şəhid analarını təbrik edirik. Ancaq Olmadı. demək söz tapmaq olmur da. Yəni bu cür qəhrəman oğullarımız Canından keçdi. bəli, torpaq üçün canından keçdi. Allah şəhidlərimizə rəhmət eləsin. Abinin oğlu.